Hazırda müşahidə edilən yağışlı və küləklə hava şəraiti ilə əlaqədar Heydər Əliyev prospekti hava limanı bölgə, Zəxq dairəsi hava limanı yollarında bütün zolaqlar üzrə sürət həddi 20 km/saat endirilib. Bu barədə Yeniyavas Komand Bakı Nəqliyyat Agentliyindən bildirilib. Məqsəd bu cür hava şəraitində hərəkətin təhlükəsizliyini təmin etməkdir. Sürücülərə tövsiyə edir ki, hərəkətdə olarkən yollarda müəyyən edilən sürət həddinə riayət etsinlər, həmçinin meteoroloji amilləri nəzərə alsınlar, deyə qılanın açıqlaması də bildirdir. Ümumiyyətlə haqqımızda yazılanlar bizə paxıllıq edən insanların düşüncələridir. Yazıblar ki, Fədai xanımla bizim aramızda eşq yaşanıb. Amma onu demək istəyirəm ki, Fədayə xanımla uzun illər duyt ortağı olmuşuq. Fədayə xanım həm yaxşı insandır, ifaçıdır, həm də yaxşı yol yoldaşıdır. Mən onun üstad olmuşam, bir yerdə fəaliyyətimiz davam edib. Gözəl mahnılarımız bu gün də dillər əzbəridir. Səhra az xəbər verir ki, bunu moderator Aza Çıqlamasında Üğəni Tacir Şahmalıoğlu deyib. O, uzun illər düyüt ortağı olan Fədai xanımla barışdıqlarını və yeni düyütlər üzərində işlədiklərini bildirir. İstəmirəm ki, xalqımız haqqımızda həqiqətə uyğun olmayan şeylər barəsində düşünsün. Biz yenə də Moskvada Fədai xanımla bir yerdəyik. Indən belə gözəl düyütlərimiz olacaq. Onun sənəti əvəzolunmaz bir sənətdir. İstəyirəm xalqımız bilsin ki, biz Fədai xanımla yenə də bir yerdəyik. Yazıb yaradacağam.